Ali Başkomandanımızın və ordumuzun və qəhrəmanlarımızın səyi nəticəsində 44 günlük savaşda biz torpaqlarımızı azad etdik. Biz Şuşamızı azad etdik. Bu günləri Şuşada Azərbaycanın üç rəngli arzusu bayrağı dalğalandırır. Necə ki bir müddət bundan qabaq Ermənistanın terror baş naziri orada yallı gedirdi. Amma biz orada bu günləri Qarabağı səhləndirib. Dağıtmış, viran qoymuş, bərbat vəziyyətə qoymuş. Məscidlərimizdə donuz saxlamış o terroristlər, o vəhşilər, o şovinistlər yaşamaq istədiyi o torpaqlarda, oranı dağıtmaq istədiyi o torpaqlarda bu günləri biz cənnət yaradırıq. Var olun, mən bir daha sizə təşəkkür edirəm və eyni zamanda Cənab Prezidentin imzası ilə növbəti mən Məmməd Ağanın medalını atasını təqdim etmək istəyirəm. Füzulinin azad olunmasına görə medalı size təqdim edirəm. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bax belə. Kimin sözü varsa nə هو الأرواح وإلى أرواح الجميع المرحومين المقبولين المعلومين ودهك محمد عليه الدارين شهيد سفر محمد أغا بلاشي onun ruhu şad olsun ve cemiyen bütün şehitlerimizin ruhları şad olsun ve bir hürmeti surat mübarek etil Fatiha mesele var Allahümme sallallahu aleyhi ve sellem İzləyicilər, gördüyünüz kimi bugün 10 may Məmməd Ağa Səfərovun doğum günüdür. 25 yaşını şəhadətində qeyd edir. Allah cəmi şəhidlərə rəhmət eləsin. Anası Rəna xanıma, atası Balakişi müəllimə başsağlığı diləyirik.
Allah onları necə deyim, səbir versin. Yəni səbir diləməklə deyil, çətindir, çox çətindir, amma qürurludur. Hörmətli izləyicilər, Məmmədağa Səfərovun oxuduğu 20 saylı məktəbin direktoru Esmira xanım yanımızdadır. Məmmədağa haqqında yadında qalanları, xatirələri Esmira xanımdan da dinləyək. Buyurun, salam. Salam. Bugün hamımız məktəbimizin şagirdləri, məktəbin rəhbərliyi Məmmədağanın mövluduna gəlmişik. Allah Məmmədağaya rəhmət eləsin. Ancaq bugün biz çox qürurluyuq. Bugün qürurluyuq ona görə ki, 44 günlük vətən müharibəsində biz qalib xalq olaraq, yəni Məmmədağa kimi oğulların sayəsində, Müzəffər Ali Başkomandamızın sayəsində qalib olduq. Başımız ucadır, torpaqlarımız erməni vandallarından azad olunub. Baxın, uşaqlar da buradadılar, onları gətirmişik, onlar bizim qəhrəmanlarımızı görsünlər. Biz bugün bu tarixi canlı yaşayırıq. Allah Məmmədağaya rəhmət eləsin, onun valideynlərinə səbir versin. Allah bizim xalqımıza səbir versin. Bütün şəhid analarına, şəhid atalarına səbir versin. Onların qarşısında baş əyirik. Hörmətli izləyicilər, çətin də olsa, həqiqətən mən də Məmmədağanı çox yaxından tanıyırdım. Çünki mənim oğlumun qrup yoldaşı idi. Allah ona rəhmət eləsin. Mənə də çətindir danışmaq. Çünki onun nə qədər mehriban, nə qədər güləriz, nə qədər həyatı sevər bir oğul olduğunu, vətənpərvər olduğunu həqiqətən bilirdik. O öz şəhadəti ilə bunu sübut etdi. Allah rəhmət eləsin. Məmmədağa Səfərovun Balıkəsirdə bildiyimiz kimi oxuyurdu Məmmədağa Səfərov. Yəni dostları onun haqqında yadında qalanlarından, xatirələrindən danışacaqlar. Buyurun. Sağ olun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məmmədağa qardaşım da onun içində. Məmmədağa həmişə güləriz bir insan olub. Pozitiv bir insan idi. Milliyyətçi idi, millətini sevirdi, dostlarını sevirdi. Heç vaxt bəlkə də ürəyində kiməsə qarşı kin, küdurət, pislik. Yəni, bunu tərifləmək üçün demir, amma həqiqətən elə olub. Bəlkə cibində bir köpük pulu olsa belə, onu başqası üçün eləyib, özü az qalan insan olub. Yəni, ən azından mənim şahidim Allahdır, yanımda olan dostlarımdır, onları da təsdiq edir. Yəni, mən Mədağadan çox danışmaq var, amma ən böyük bəlkə də deyil, qurban olmaq, dində nədir, fəzilətlərindən biri. Biz bugün burada yıxsa, onların sayəsindədir, onların qanı sayəsindədir ki, bu Azərbaycan xalqı ən azından üstündən bu qara ləkəni götürə bildi. Öz torpaqlarını aldı. Ona görə Məmmədağanın simasında bütün Azərbaycan şəhid olanlara, 1-ci Qarabağ döyüşündə, 2-ci Qarabağ döyüşündə Allahdan rəhmət, Məmmədağa qardaşımın ailəsinə də səbir diləyirəm. Məmmədağa Səfərovun döyüş yoldaşı da hal-hazırda yanımızdadır. Özünüzü təqdim edin. Xalid, Məmmədağa əsgər yoldaşıyam. Bir yerdə olmuşuq müharibədə.
necə yadınızda qalıb? Məmməd ağa orada da yəqin ki, gülər üz. Bəli, bəli. Çox gülüş üzündə əksik olmurdu. Tanışın. Hörmətli izləyicim. Həqiqətən çətindir. Yəni, mənim özüm üçün də çətindir. Çünki mən onu tanıdığım qədər, o qədər pozitiv uşaq olub ki, valla, mənim də deyəcək sözüm yoxdur. Hal-hazırda əsgər yoldaşı da danışa bilmədi. Sadəcə, Məmməd ağa Səfərov yaddaşlarda gülər üz, vətənpərvər, yəni, xalqını, millətini sevən bir oğul kimi, qəhrəman kimi yadda qalır. Hörmətli izləyicilər, hal-hazırda Məmməd ağa Səfərovun evinin qarşısındayıq. Məzarını ziyarət eləyəndən sonra qonaqlar Məmməd ağanın 25 yaşını qeyd eləmək istəyən qonaqlar hal-hazırda içəridə evdədirlər, ev muzeyindədirlər. Çalışacaq isə Məmməd ağa haqqında ətraflı məlumatı verək ki, şəhidlərimizi kimsə unutmasın, unutdurmasın. Bayaq qeyd etdiyim kimi, Məmməd ağa Səfərovun yadigarı olaraq atası onun üçün ev muzeyi tikdirib, təsəlli olaraq ata-ananın başqa təsəllisi nə ola bilər ki, oğlunu yaşatmaq, yaşatdırmaq. Anacan azaqla, ürəyini dağla, görəmmədin oğlun, məni bağışla. Şəhid oldu oğlun, görənmədin toyun, sil gözün yaşındaki vətən sağ olsun. Gözü yaşlı yarin, qalmayırdı halin, bu dünyadan köçdü sevgili yarin. Belə olsun bil ki, istəməzdim mən də, üzülməzdin sən də, məni bağışla. Sevgilim, sil gözün yaşını, sən dik tut başını, vətən sağ olsun. Bitəcək həsrətdə, sevgilim əlbəttə, qovuşar cənnətdə, sevənlər bir gün. Məni səndən aldı, torpaq ayrı saldı, ay anam üzülmə, başın sağ olsun. Gələrəm rüyana, yetər ki sən istə, gəl məzarım üstə, ruhum şad olsun. Tabutum sarıldı, üç rəngli bayrağa, bu doğma torpağa, fədadır canım. Bu yalan dünyadan, getdim haqqa sarı, qoy vətənim varı, sağ olsun yarım. Anacan az ağla, ürəyini dağla, görənmədin oğlum, məni bağışla. Şəhid oldu oğlun, görənmədin toyun, sil gözün yaşındaki vətən sağ olsun. Hörmətli izləyicilər, Məmməd ağa Səfərovun otağındayıq. Əşyaları yəni həyəcan yaradır. Həqiqətən baxdıqca
adam həyəcanlanır. Son zəngdə giymiş köynəyi buradadır, boksu sevirmiş bacısı deyir. Çətin də olsa bacısına da, həyəcan olsa da bacısından Məmməd Ağa Səfərovu daha yaxından tanımaq istəyirik ki, dünyaya tanıdaq. Buyur Əsmər xanım. Salam deyirəm sizə. Qardaşım, necə deyim sizə, bir Türkiyədə olanda getmişdi yanına. Orada çox yerləri gəzmişdi. Belə hadisələr maraqlı, gülməli hadisələr danışırdı. Nə deyim sizə, gəzdirirdi hər yeri bizi orada. Nə bilim, çox xatirələrimiz qaldı ondan bizə. Kızınızı çox istəyirdi. Bəli, bir qızım var, böyük qızım. Onu özü çox böyüdüb, onu özü böyüdü, onu çox istəyirdi. Hər dəfə deyirdi ki, gəlim əsgəriyə gedim, qaydım, gəzdirəcəm onu, maşına qoyub gəzdirəcəm onu, hər yerə aparıb gəzdirəcəm onu. Anamı yanına aparırdı əsgərlikdə onu, şəkillərini atırdı hətta ona. Çox istəyir, dedi, nə yaxşı böyüyüb o, çox böyüyüb, deyir ki, mən. O ad günü gələndə çox sevinirdi, xoş deyirdi qeyd etməyi o. Qeyd etməyi sevirdi, gedirdi, evdə qeyd eləmirdi, gedirdi dostlarından çıxırdı, ya bizlə çıxırdı, harası gedirdi. Yəni, xoş deyirdi qeyd eləm, yaşını ad gününü qeyd eləməyi çox sevirdi. Hədiyələr almaq sevirdi mi? Çox, çox sevirdi. Hədiyə gələndə elə bir ki, üzü gülürdü onun. Zaten güləriz uşaq idi. Bəli. Onu heç vaxtı o məyus, ağlağan heç vaxt görməzdiniz. Məyus olsa da bildirməzdi onu, yəni ki, yəni bildirmirdi ağlamağını, məyusluğunu. Onun həmişə üzü gülürdü. Hər yerdə onu gülər üz bilirdilər. Hara gedirdisə, onu çox sevirdilər. Hamı yanında, hər yerdə çox sevirdilər onu. Ümumiyyətlə, şəhidə qiymət verənlər hər biri bu dəqiqə, bu an buradadılar. Təsadüf deyil ki, 25 yaşına müğənni Əsədzadə Zülfini Məmməd Ağa Səfərovu oxşadıblar və Rəna xanıma, şəhidimizin anasına zəng vurub deyiblər ki, oğlunun oxşarını tapmışıq. Təsadüfdür, hörmətli izləyicilər. Zülfinin bu haqda nə düşündüyünü, hansı təəssüratlar bağışladığını, oxşarının şəhid olduğunu eşidəndə hansı hisslərə qapıldığını bilmək istəyərdik, hörmətli izləyicilər. Zülfü xoş gördük. Hansı təəssüratlar bağışladı? Sənə kimsi zəng vurdu ki, oxşarın şəhid olub? İlk öncə Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənə bu barədə deyiləndə ki, oxşarlıq var. Açıq, mən çox fəxr elədim. Ümumiyyətlə, mən anamıza da dedim ki, tək ki, biz igidlikdə şəhidimizi oxşayaq. Yəni, zahiri görünüş təbii ki, ola bilər oxşarlıq var. Amma mən igidlikdə bizim qəhrəmanımızı oxşaya bilmərəm. Və ona görə bizim borcumuzdur ki, biz şəhidləri yad eləməliyik. Onların xatirəsini əziz tutmalıyıq. Bu bizim, yəni, hamımızın borcudur. Valla, nə deyim, sözlər də kifayətsiz qalır burada. Mən sadəcə fəxr edirəm bütün şəhidlərimizdə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində biz azad və firavan yaşayırıq. Allah millətimizi qorusun. Şəhid ailələrinə Allah səbir versin, deyirəm. Sizə də təşəkkür edirik ki, işıqlandırırsınız. Yəni, Eray onlarla pişmaniye paylaşmak istiyor. Ne oldu, çat mı? Çok.
Uşaklara ver tekrar. Sen birine ver, onlar yesinler. Bayağı aferin oldu bu sarkoş. Sağ ol. Zaten bu böyle. Ekim ayında 2 yıl. 2 yıl için. 11 Mayıs. Ali Evlani tarihi doğmuş. Evet. Aynı olmayı. Ben gerçi her şeyini biliyorum. Konuşmuştuk beyefendiyle. Hörmətli izləyicilər, Məmmədağa Səfərovun 25-ci doğum günündəyik. Şəhadətini qeyd edirik bugün. Türkiyədən də qonaqlarımız var. Özünüzü təqdim edeyim, əllim. Mənim adım Məhməd Çələbi. İzmit Atılım Anadolu Lisesi okul direktörüyüm. 3 gündür buralardayız. Kardeş okul 239 dolu orta mektebi ziyaret sebebiyle burada bulunmaktayız. 2 gündür şehit ailelerine dolaşıyoruz. Gerek 1. Karabağ, gerekse 2. Karabağ Savaşı'nda yaşamlarını yitirmiş olan şehitlerimizin mezarlarını ziyaret ettik. Ailelerini ziyaret ettik. Bugün de yine o 2. Karabağ Savaşı'nda hayatını kaybetmiş olan bir şehidimizin evindeyiz. Ailesi, babası, atası bizlere bugün burada misafir etti. O vesileyle buradayız. Kardeş ülke Türkiye'nin de selamlarını ve desteklerini burada getirdik. Merhaba öncelikle herkese. Ben Azerbaycan'da olduğum için çok mutluyum, çok gururluyum. Buradaki insanları tanıdığım için çok sevinçliyim. Azerbaycan'ı çok beğendik. Her şey için çok teşekkür ederiz kardeşlerimize. Azerbaycanlı kardeşlerimiz bizi burada çok güzel ağırlıyorlar. Hepsine çok teşekkür ediyorum. Şükranlarımı sunuyorum. Öncelikle merhaba. Böyle güzel karşılama için teşekkür ederiz. Bu insanların tabii ki sıcakkanlı olduklarını biliyorduk ama bu kadarını da beklemiyorduk. Burada olduğumuz için çok mutluyuz, çok gururluyuz kesinlikle. Biz kendi aramızda konuştuk, Atatürk'ün bir sözünü söylemek istiyoruz. Atatürk zamanında demişti ki, Azerbaycan devletinin, Azerbaycan'ın mutluluğu mutluluğumuzdur, kederi kederimizdir. Biz iki devlet, tek milletiz. Sizleri çok seviyoruz, teşekkürler. Atılım Anadolu Sesinden Türkiye'den geliyoruz. Ve 2-3 gündür buradayız. Çok güzel deneyimler edindik. Öncelikle Azerbaycan'ın kalplerimizin bir attığını gördük. Ve gezdiğimiz okullarda eğitim olanaklarını, imkanlarını gördük. Kendi okullarımızla kıyasladık. Ve akabinde şehit ailelerimizi ziyaret ettik. Hem onların kabristanlarını ziyaret ettik hem de onların yaşadığı acıyı bir nebze olsun kalbimizde hissettik ve bugün de Muhammed Ağa'nın evindeyiz ve onun onun şu an yok olması, vatanı için kan dökmesi sebebiyle buradayız. Ve eminim bu millet ona, bizim devletimizde, onların devlette minnettar kalacak ve hiç unutmayacak. Ve daima anacağız. Burada olmaktan, bu atmosferin içerisinde bulunmaktan çok büyük gurur duydum. Teşekkür ediyorum. Thank you.
şey olabilmez. Teşekkür ederim. Kaş bütün memurlar ele sizin yönetimizdeydi. Hedareleri hamısı bildi. Biz de onların yanındayız. Biz şadık ki onlar da bizim yanımızda. Kemal babamla, kimin əziyyət var, gəlir bizi bayramlandırır. Yad edir, alınmaları kömür olsun. Ahmet, əbədi, yoxudur.